Sevindirici bir yeniliğimiz var. Dövlət Turizm Agentliyinin tabeliyində olan Xınalıq Dövlət Tarix Memarlıq və Etnografiya Qoruğu UNESCO-nun Dünya İrs Komitəsinin ilkin siyahısına daxil edilib. Bu haqda Azərbaycan Respublikası Dövlət Turizm Agentlikləri Qoruqlar İdarə Etmə Mərkəzinin İdarə Heyətinin sədri Azadə Hüseynova Qafqaz TV-yə məlumat verib. Agentlikdən məlumata görə Dövlət Turizm Agentliyinin Qoruqları İdarə Etmə Mərkəzi Qoruğun Dünya İrs siyahısına namizədliyi üçün ilkin siyahıya salınması məqsədi ilə uyğun sənədləri Dünya İrs Komitəsinə təqdim edib. UNESCO üzrə Azərbaycan Milli Komissiyası və Azərbaycan Respublikasının UNESCO yanında daimi nümayəndəliyinin vasitəçiliyi ilə təşkilata təqdim olunan sənəddə Xınalıq Qoruğu Dünya İrs Komitəsinin irəli sürdüyü ümumdünya meyarları əsasında qiymətləndirilib, əsaslandırmalar və qoruğun Dünya İrs siyahısına salınmasını təsbit edən məlumatlar əksini tapıb. Qoruqları İdarə Etmə Mərkəzi həmçinin bir ildən sonra qoruğun Dünya İrs siyahısına namizədliyi üçün nominasiya prosesinə başlamağı planlaşdırır. Dövlət Turizm Agentliyi tərəfindən Xınalıq Dövlət Tarix Memarlıq və Etnografiya Qoruğunun ərazisində mədəni irsin qorunması və məqsədyönlü istifadəsi ilə bağlı aparılan tədqiqatlar nəticəsində məlum olmuşdur ki, Xınalığın bənzərsiz maddi mədəni və memarlıq dəyərləri onun UNESCO-nun dünya irs siyahısında qeydə alınması üçün cüzlə əsas verir. Bu məqsədlə də Xınalığın ilkin siyahıya düşməsi üçün sənəd işlənib, UNESCO-nun Azərbaycan üzrə Milli Komitəsi və Azərbaycan Respublikasının UNESCO-nun yanında daimi nümayəndəliyin vasitəsilə ilə Dünya İrs Komitəsinə təqdim olunmuş və nəticədə Xınalıq Qoruğu ilkin siyahıya əlavə edilmişdir. Qaydalara uyğun olaraq Dövlət Turizm Agentliyi bir ildən sonra Qoruğun Dünya İrs siyahısına namizədliyi üçün nominasiya prosesinə başlamağı planlaşdırır. Məlumat üçün qeyd edək ki, UNESCO-nun Dünya İrs Komitəsi tərəfindən təyin olunmuş qaydalara uyğun olaraq istənilən tarixi mədəni abidənin Dünya İrs siyahısına namizədliyini nəzərdən keçirmək üçün həmin abidənin mütləq şəkildə ən azı bir il öncədən ilkin siyahıya salınması tələb olunur. İlkin siyahı hər bir üzv dövlətin Dünya İrs siyahısına namizədliyini irəli sürmək üçün nəzərdən keçirmək istədiyi abidələrin siyahısıdır. Bu siyahı Dünya İrs Mərkəzi tərəfindən təşkilatın rəsmi internet səhifəsində və uyğun irs sənədlərində dərc olunur. Qaydaya əsasən, Dünya İrs Komitəsi öncə dövlətin ilkin siyahısına daxil edilməyən abidənin Dünya İrs siyahısına namizədliyini nəzərdən keçirə bilməz.